Abşeronda ölüm və xəsarətlə nəticələnən kütləvi dağ olub. Arx.az-ın məlumatına görə hadisə Xırdalan şəhərində qeyd alınıb. Belə ki, bir neçə nəfər arasında yaranan mübahisə kütləvi dava ilə nəticələnib. Dava zamanı 6 nəfər 1980-ci il təvəllüdlü Məmmədov Xəlil Zahidoğlu və qardaşı 1975-ci il təvəllüdlü Məmmədov Məmməd Zahidoğlu, 1979-cu il təvəllüdlü Mövsümov Yaşar Mövsümoğlu, 1987-ci il təvəllüdlü Həsən Cabbarov, 1992-ci il təvəllüdlü Quliyev Tural Firidinoğlu və dostu 1992-ci il təvəllüdlü Həsən Əliyev İlqar Yaşaroğlu bıçaqlanıblar. Yaralılar təcili yardımın köməyi ilə xəstəxanalara çatdırılıblar. Dava zamanı ağır xəsarət almış 2 nəfər Həsən Cabbarov hadisə yerində, Məmməd Məmmədov isə xəstəxanada vəfat edib. Faktla bağlı araşdırma aparılır.